Bir gidip açtı. Tabii ki dünya ve Avrupa çıkan Avrupa çıkışı Elgahiz Azizli. İlin en yakışık maçısı. Mükemmel'i terkip edin. Avrupa Meşler Kadesi Üzgü. Galibimizin dayısı Şahit Diniye. İki doğum dayısı okşar diyebilirler Şahit Bey. İlin maçısı Elgahiz Azizli. Tebrik edirik. Ve İlazero'dan hediyeler olacak. İlin ən yaxşı idmançısı, bir ildə həm dünya, həm Avropa çempionu qızıl medal Azərbaycana qaydan Eldəniz Əzizli. Rica edin, bir daha gün alqışlar, çünki bizə sadəl görmələr Avropa dünya çempionu medal qazanmaq. Şahin bəy, sözünüz bəlkə. Qurullar. Eldəniz bəy, mənə bəlkə deyəcəksin. İlaz Eredon, milli game brandimizə hədiyələr qəbul edin. Təbrik edirik və sözünüz. Mən də ilk öncə tədbir iştirakçılarını salamlayıram. Və bundan sonra qeyd etmək istəyirəm ki, 2018-ci il təkcə Güləş Federasiyası yox, bütün idman federasiyaları üçün uğurlu bir il olub və şübhəsiz ki, bu uğurlu ildə, keçən bir ildə bu idman nominasiyasına daha layiq idmançı daha çox idman olub. Mən bütün jurnalistlərə, mənə səs verən jurnalistlərə öz minnətdarlığımı bildirirəm və bundan sonra qeyd etmək istəyirəm ki, inşallah 2020-ci ildə əsas idman yarışı olan Türkiyə yay alıb oyunlarında millətimizi, dövlətimizi ən yaxşı şəkildə təmsil edəcək. Təşəkkür edirik, biz də uğur arzu edirik sizə. Həm misiyyəz yarışlarında, həm kimimizi keçirəcək yay alıb oyunlarında. Təşəkkür edirik.